Nə indi baş verir? Biz artıq bunun strateji problemlər, təhlükəsizlik problemlər sövq edir ki, Avropa İttifaqını aydın şəkildə öz meyarlarını müəyyən edə bilmir. Çünki təhlükəsizlik məsələlər, siyasi məsələlər, siyasi meyarlar, təhlükəsizlik meyarı hələ bir ki, bilavasitə Sagin, Kapiyagayın meyarlarına zid çıxır. Yalnız texniki müstəvidə deyil, eyni zamanda siyasi cəhətdə ola bir aralarında bir ziddiyyət təşkil edir. Və Avropa İttifaqının konkret ölkələ bağlı mövqeyi aydın deyil. Çünki bu da birinci növbədə ölkələr yalnız Avropa İttifaqının qonşuları deyil. Avropa İttifaqında özündə olan üz dövlətlər də fərqlidir. Əgər siz hansısa bir üz ölkələrə üzlüyü qəbul edirsinizsə, mən əmin deyiləm ki, ola hamısı indi bütün meyarları yəni cavab verəcək. Xüsusilə də siyasi meyarlar yəni açıq qalacaq. Bu birinci. İkinci, mən bir vahid təhlükəsizlik və xarici siyasəti Avropa İttifaqının yoxdur. Bu, Avropa İttifaqının zəif tərəfidir və artıq mən bir Avropalar kimi yəni burada siyasi spektrumda, siyasi müstəvidə o Avropa İttifaqı daha çox integrə şəkildə olmalıdır. A important role on the political scene.